Əziz abituriyentlər, biz sizinlə bu gündə yenə deməli testlərin nümunələrini müzakirə edək. İlk öncə biz sizinlə məntiqi bir suala baxaq və bizə belə bir məntiqi sual verilib, 3 dənə şərt verilibdir. Verilib ki, mənim çoxlu dostlarım var və çoxlu sinif yoldaşlarım var. Bu birinci şərtdir. İkinci şərtdə isə deyilir, mənim bəzi dostlarım skripkada çala bilir. Üçüncü şərtdə isə deyilir ki, mənim sinif yoldaşlarımdan heç biri skripkada çala bilmir. Deməli, bizə belə bir sual verilir. Deyir, əgər verilən müddəalar düzgündürsə, aşağıda sadalılardan hansı müddəa hökmən səhvdir? Biz səhv cavabı tapmalıyıqsa, deməli bilirsiniz ki, mənim dostlarım çox ola bilər və dostlarımın içərisində onda sinif yoldaşlarım da ola bilər. Onda biz A variantını oxuyaq. Mənim bütün sinif yoldaşlarım da mənim dostumdur. Yəni, mənim sinif yoldaşlarımın içərisində mənim dostlarım ola bilər. Bu səhv cavab sayılmır. Bu, deməli, düzgün cavabdır. Ona görə ki, mənim sinif yoldaşlarımın içərisindən bəziləri mənim dostlarımdır və dostlarım başqa deməli yerdən, yaşadığım yerdən və yaxud başqa bir yerdən mənim dostlarım ola bilər, hansılar ki, skripkada çala bilirlər. Bu deməli düzgün cavabdır. İkinci varianta baxırıq, yəni B variantına. Mənim bütün dostlarım mənim sinif yoldaşlarımdır. Deməli, bu nədir? Hökmən səhvdir. Ona görə ki, əgər mənim dostlarımın hamısı mənim sinif yoldaşlarım olsaydı, deməli, onların içərisindən bəziləri skripka çalmalı idilər. Ancaq bizdə üçüncü şərtdə dedi ki, mənim sinif yoldaşlarımdan heç biri skripka çala bilmirlər. Ona görə də bizim verilən sualın B variantı hökmən səhvdir və cavabımız olur B variantı. Digər variantları müzakirə etməyə artıq ehtiyac qalmır. Keçək indi isə sizinlə riyazi hissəyə və riyazi hissədə bizə belə bir məsələ verilib. Məsələdə deyilir ki, mehmanxanada ingilislərin sayı fransızların sayından 3 dəfə artıqdır. Biz onda göstəririk ki, deməli, mehmanxanada var ingilislər və mehmanxanada var fransızlar. Dedi ki, ingilislərin sayı fransızların sayından 3 dəfə artıqdır. Ona görə də fransızları biz verərik, deməli, x-lə, onda ingilislər olur 3x. Yəni, bunlar bunlardan 3 dəfə artıqdır. Sonra deyir ki, almanların sayından isə, yəni ingilislərin sayı almanların sayından 4 qədər azdır. Onda mən yazıram, almanlar, deməli, ingilislərimiz 3x idisə, bundan 4 qədər az, əksini götürürük, yəni almanlar ingilislərdən 4 qədər çoxdur. Sonra var bizdə, deməli, var italyanlar və deyilir ki, italyanların sayı ispanların sayından 3 dəfə artıq, lakin almanların sayından bir qədər azdır. Deməli, italyanlar almanlardan bir qədər azdırsa, mən yazaram, almanların sayı 3x toplansın 4-dür, bir qədər az minus 1. Bu bizə verir, deməli, 3x toplansın 3. Və burada 3-ü ortaq vuruq kimi mörtərzə qarşısına çıxardırıqsa, onda alırıq 3, mörtərzədə x plus 1. İndi isə yaza bilərik ispanların sayını. İspanların sayı, deməli, italyanların sayından 3 dəfə azdır. Ona görə də bunu göstərərik. İtalyanların sayı 3, mörtərzə daxilində x plus 1 idi. Bölərik 3-ə. Bu bərabərdir. 3 ilə 3 ixtisar olunur. Qalır bizdə x plus 1. Gördüyümüz kimi bizdə soruşur ki, ispanların sayı fransızların sayından nə qədər artıqdır? İspanların sayı x plus 1-dir. Fransızların sayı isə x-ə bərabərdir və görürük ki, nə qədər bir qədər deməli artıqdır. Bunu göstəririk və bizim cavabımız olur elə A variantı, yəni ispanlar fransızlardan bir nəfər artıqdır. Növbəti suala keçək. Növbəti sualımızda bizə verilibdir 2 dənə ardıcıllıq, 2 ədədi ardıcıllıq verilibdir və bu ardıcıllıqları biz sizinlə yazaq. Birinci ardıcıllıqda bizə deyilir ki, mənfi 6, sonra verilir 1,4, sonra verilir mənfi 2 və 7. Bizə indi deyilir ki, ikinci ardıcıllıq verilibdir. İkinci ardıcıllıqda
mənfi 0,9, 4,2, mənfi 10 və 8,4 ilə 0. Bizə deyilir ki, A ədədi birinci ardıcıllıqdır, B isə ikinci ardıcıllıqdır. Bunu göstərək, deməli, bu bizdə A ardıcıllığıdır, ikinci isə B-dir. Və deyilir ki, A minus B minimum nəyə bərabər ola bilər? Deməli, biz tapasıyıq, A minus B nəyə bərabərdir? Bunu tapmaqdan ötürü yenidən yazıram, A minus B bərabərdir. Deməli, birinci ardıcılıqdan istədiyimiz rəqəmi götürə bilərik. Yəni, başlayıq elə başdan mənfi 6-nı götürək. Mən mənfi 6-nı qoydumsam, minimum soruşursa, minimum bilirsiniz, ən kiçik rəqəm deməkdir. Ən kiçik ədədi tapmaq üçün biz buradan götürək istədiyimizi qoymalıyıq. Məsəl üçün, mənfi qoya bilmərik. Nəyə görə? Mən əgər götürsəm mənfi 10-u, minus bu mənfi 10. Deməli, bu bizə eləyir, mənfi 6 toplansın 10 və bərabərdir 4 eləyir. Gördüyünüz kimi cavablarda heç müsbət ədəd yoxdur. Hamısı, cavabların hamısı mənfi olduğuna görə bizim götürdüyümüz, deməli, səhv olur. Və baxırıq başqa rəqəmə. Yenə mənfi 6-yı olduğu kimi salıram və biz buradan gördük ki, biz B-nin qiymətini heçə vaxt mənfi götürə bilmərik və burada müsbət olan 4,2, 8,4-dür. Deməli, mən götürürəm 8,4-ü, yazsam minus 8,4, bərabərdir, bu eləyir mənfi 14,4. Yəni, 4,2-ni də götürə bilərdim. Onda bunun cavabı eləyərdir, mənfi, deməli, 10,2. Amma baxırıq ki, bizim cavablarda heç elə bir cavab yox idi və ən minimum, ən kiçik qiymətimiz mənfi 14,4-dür. Ona görə də bizim bu sualın cavabı olur, deməli, B variantı. Baxaq sizinlə başqa məsələyə və bu məsələ bizdə, deməli, həndəsə məsələsinə aiddir. Yenə bizə verilibdir bir dairə və dairənin içərisində iki dənə bir-birinə bərabər olan, deməli, dairələr. Bizə deyilir, böyük dairənin radiusunun M-lə işarə olunub. Mən yazaram, deməli, R böyük dairənin radiusu bərabərdir M-ə. Sonra deyilir ki, balaca dairələrin radiusu, yəni bizdə iki dənə balaca radius var, ona görə də yazarıq R, deməli, kiçik dairənin radiusları bərabərdir. Bizə verilib ki, M bölünsün 6-dır. İndi bizdən soruşur, dairənin bütünləşdirilmiş hissəsinin sahəsi nəyə bərabərdir? Yəni yazarıq, S ştrixlənmiş hissə bərabərdir suala. Bunu hesablamaq üçün əvvəlcə biz tapasıyıq böyük dairənin radiusunu, sahəsini, üzr istəyirəm. S deməli böyük bərabərdir. Bunu bilirik ki, pi r kvadratıdır sahə düsturumuz və pi vurulsun alırıq m kvadratı. Bu bizdə böyük dairənin sahə düsturudur. İndi keçirik deməli kiçik dairələrin sahə düsturuna. S kiçik bərabərdir. Yenə yazarıq pi vurulsun M bölünmüş 6-nın kvadratı. Və mən burada, bayaq biz dedik ki, radiusları bir-birinə bərabərdir. Ona görə ki, böyük dairənin içərisində verilən kiçik dairələr bir-birinə bərabərdir. Ona görə də mən burada 2 vurulsun yazıram. Ona görə ki, hər birinin sahəsini ayrı-ayrılıqda tapmamaq üçün. Burada bu bərabərdir. Yenə olur 2 vurulsun pi, vurulmuş m kvadratı bölünsün 36. Burada 2 ilə 36-nı ixtisar eləyirik, 18-i düşür və bu bərabərdir pi m kvadratı bölünsün 18. Yəni, balaca dairələrin ikisinin birlikdə sahəsi pi m kvadratı bölünsün 18-dir. İndi sualımızı cavablandıra bilərik. Yəni, S ştrixlənmiş hissə bərabərdir. Böyük dairənin sahəsindən biz həmin çıxmalıyıq 2S kiçik dairənin sahələrini. Deməli, bu bərabərdir. Böyük dairənin sahəsi bizə verilibdir pi m kvadratıdır. Kiçik dairələrin sahəsini biz hesabladıq pi m kvadratı bölünsün 18.
Bu bərabərdir. Deməli 18 olduğu kimi qalır. Bunu ortaq məxrəcə gətirsək 18-dən 1-ni çıxmış olarıq və biz alırıq 17 pi m kvadratı bölünsün 18. Beləliklə bizim bu sualında cavabı olur deməli B variantı. İndi sizinlə başqa bir suala keçək. Növbəti sualımız belə bir bizə sual verilibdir. İki ədəd verilib və onların fərqi göstərilibdir. Bu ədədlərin fərqini baxsaq, yazarıq. Deməli, ədədimizin biri olsun A ədədi, ikincisi olsun B ədədi. Bu bərabərdir. Bunların fərqi 15-ə bərabər olduğunu biz görürük. Deyir, bu ədədlərdən ən böyüdüm 20%. Ən böyüğümüz A olsun. A vurulsun 20, bölünsün 100. Və ən kiçiyinin onda 3 hissəsinin cəmi. Cəmi deyir deyən toplansın və B vurulsun, deməli, onda 3, bu bərabərdir 4 eləyir. Bizdən soruşur bu ədədlərin cəmini tapın. Yəni, A plus B-nin nəyə bərabər olduğunu biz tapasıyıq. Bunu da göstərək ki, bizdən A plus B bölünsün suala. Buradan biz bunu hesabladıqda, həmsini sıfırları ixtisar eləsək, biz alarıq 2A bölünsün 10, deməli, toplansın 3B bölünsün 10, bərabərdir 4-ə. Mən bunu ortaq məxrəcə gətirsəm, yəni məxrəcləri bərabərdirsə, yalnız bunun sürətlərini deməli, topluyuruq, bərabərdir 4. Sürətlərini toplaya bilmirik, ona görə ki, biri A-dır, biri B-dir. Tənasib üsulunla gətirsək, 2A toplansın 3B, bərabərdir 40 eləyir. Sonra bizə verilən ümumi şərtlə, yəni A minus B ilə aldığımız ikinci tənlikdən olan misalları birləşdirib sistem halına gətiririk. Yəni, onda biz yazarıq A minus B bərabərdir 15-dir və 2A toplansın 3B bərabərdir 40-dir. Bunu sistemə götürürük. Burada həmişə olduğu kimi toplama üsulundan istifadə eləsək daha əlverişlidir. Yəni, elə birinci misalı 3-ə vursaq, beləri ixtisar eləyərik. Alarıq 3A, çıxılsın 3B bərabərdir 45-dir. 2A toplansın 3B bərabərdir 40-dir. Bunları tərəf-tərəfə toplasaq, alarıq 5A, deməli 3B-lər burada yox olur, bərabərdir 85-ə. A-nın qiyməti bərabərdir 85-i 5-ə böldükdə biz alırıq 17. Və A-nın qiyməti 17 minus B bərabərdir 15-dirsə, buradan asanlıqla taparıq ki, B-nin qiyməti 2-yə bərabərdir. Yəni 17-dən 15-ni çıxdıqda bizə 2 verir. Və bizə sual verilirdi, A plus B nəyə bərabərdir? A-nın qiymətini biz tapmışıq 17-dir. Deməli, 17 toplansın. B-nin qiymətini də hesabladıq 2-yə bərabərdir. 17-nin üstə 2 gəldikdə eləyir 19. Və bizim sualımızın cavabı elə olur, deməli, A variantı. İndi növbəti suala baxaq və bizim növbəti sualımız həndəsiyə aid olan misaldır. Yenə bizə verilibdir düz bucaqlı və düz bucaqlının diaqonalı. Birinci bunun düz bucaqlının özünü çəkirik. Bu bizə verilmiş bir düz bucaqlıdır və bu düz bucaqlının diaqonalı. Bura olur onun A, bu diaqonalı və B isə bunun kiçik tərəfi nəzərdə tutulur. İndi deyilir ki, düz bucaqlının diaqonalının tərəflərindən birinə olan nisbəti 13-ün 12-yə olan nisbətidir. Yəni, D-nin A-ya olan nisbəti bərabərdir 13-ün 12-yə. Nisbət olduğuna görə biz bilirik, A-mız onda 12x-dir, D-miz isə 13x-dir. Nisbət olduqda həmişə x-nən götürürük. Və bizdən soruşur, düz bucaqlının diaqonalının onun, deməli, kiçik tərəfinə olan nisbəti, yəni nəyə bərabərdir? D-nin B-yə olan nisbətini tapmalıyıq.
Burada siz görürsünüz ki, bunun içerisi bizde düz bucaqlı üç bucaq alınıb, diagonalı düz bucaqlının diagonalı onu tən iki düz beraber düz bucaqlı üç bucağa bölünür və diagonalı bunun deməli Pifagor teoremindən gediriksə düz bucaqlı üç bucağın hipotenuzudur, A isə onun katetidir. Ona görə B-ni biz tapdıqda biz yaza bilərik B kvadratı bərabərdir D kvadratı çıxılsın A kvadratı. Yenə təkrar edirəm, Pifagor teoremindən istifadə edirik. Demək, burada mən bərabərdir. D kvadratı artıq bizə məlumdur. 13x'in kvadratı çıxılsın, A'nın qiyməti də verilibdir. 12x'in kvadratı. Bu bərabərdir. 13x kvadratı eləyir 169x kvadratı minus 12'nin də kvadratı 144x kvadratı. Bu bərabərdir 25x kvadratı. Deməli, B-nin özünü tapırıqsa, kök altında 25x kvadratı, 25x kvadratından isə bizdə çıxır, deməli, 5x. Biz B-ni tapdıq, B var və sualı cavablandıra bilərik. D-nin əvəzinə mən yazaram 13x bölünsün 5x. Bu bərabərdir. 13'ü 5'ə böldükdə eləyir 2,6 dəfə. Deməli, bizim sualın cavabı olur B variantı. Növbəti sualımıza baxaq və növbəti sualda bizə keçək sizinlə miqdar müqayisəsinə aid bir dənə məsələ verilək. Bu məsələ maraqlı məsələdir. Burada bizə verilib ki, deyilir ki, 1 kilogram qara un deməli 0,8 var, yəni 80 tetra olduğu göstərilir. Onu mən sizə yazıram. 1 kilogram deməli qara un, bu unu biz alırıq 0,8 lariyə. Sonra deyilir ki, 1 kilogram ağ un isə deməli yazaq 1 kilogram ağ unumuz isə biz alırıq 1,2 lariyə. Deməli ağ un qara undan bahadır. Və deyilir ki, 1 kilogram qara undan bişirdiyimiz çörəyin çəkisi 1,2 kilogramdır. Deməli, buradan biz alarıq 1,2 kilogram çörək əldə edirik və ağ undan isə 1,8 kilogram çörək əldə edilir. Sonra bizə soruşulur ki, zavod çörək bişirmək üçün bərabər dəyərli ağ və qara undan istifadə edirdi. Yəni, belə deyək, bərabər miqdarda biz deməli, məbləğdə un alırıq. Ona görə götürürük 0,8 ilə 1,2-yə bölünən ədəd. Yəni, bunların hər ikisinə bölünən 4,8-dir. 4,8-i 0,8-ə böldükdə biz alırıq 6 kilogram. Və 4,8-i 1,2-yə böldükdə alarıq 4 kilogram. Bilirik ki, 6 kilogram bizdə qara un var idisə, buradan 6-yı vurarıq 1,2-yə, bu eləyir 7,2 və 4-ü vurarıq 1,8-ə, burada da alırıq 7,2. Bizdən soruşurdu, deməli, ağ çörəyin demək, çəkisi, bu tərəfdə isə soruşurdu, deməli, qara çörəyin çəkisi. Gördüyünüz kimi, ağ çörəyi biz bərabər miqdarda götürdüyümüzə görə 7,2 oldu. Qara çörəyimiz də elə 7,2-yə bərabər oldu. Ona görə bunların cavabları, miqdarları bir-birinə bərabər olduğuna görə bizim cavabımız olur C variantı. Beləliklə, bizə ayrılan vaxt sona yetdi və bugün bizim sizinlə sonuncu dərsimiz olduğuna görə mən sizə qarşıdan gələn imtihanlarda uğurlar arzu edirəm və sizə arzu edirəm ki, sizin hər biriniz tələbə adına layiq olasınız. Sağ olun, salamat qalın.